Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'in həyat yoldaşı Jill Biden bugün Ukraynaya səfər edib. Bu barədə Zakarpat Regional Şurasının rəsmi Facebook səhifəsində məlumat verilib. Bildirilib ki, Jill Biden və Yelena Zelenskaya Uşqorodda məcburi köçkünlərin məskunlaşdırıldıqları məktəbə baş çəkiblər. Birinci xanımın səfəri Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli rəsmilərinin Ukraynaya dəstəyini nümayişidir. Məlum səbəblərdən Uşqorod səfəri elan olunmayıb. Mümkün qədər məxfi saxlanılıb və mediaya qapalı olub. Görüşdə yalnız Ağ Evin mətbuat xidməti iştirak edib. Hazırda Jill Biden Ukrayna ərazisini tərk edib deyə məlumatda belə bildirilib. It's difficult to explain. I am not.